saza biləcəyəm. Nə deməkdir? Annuity məntiqini tapmaq üçün götürdüyümüz ilkin məbləği bölürük annuity table-dan annuity factorə. 7%-in 5 illik annuity factori 4.1. Bu o deməkdir ki, mən annuity payment hər il 24. 3 qədər pul ödəməliyəm. Amma bu mənim aylıq ödənişim, dövr ödənişidir. Burada bu кейsdə illi ödənişdir. İlli ödənişməyin 24.3-ün nə qədərinin faizə, nə qədər əsas summaya silindiyini baxmaq istəyirik. 100 min, əgər 24 min ödəməsəydim, dövrün sonunda 7% qədər çox olaraq olacaqdı 107 min. Çünki 7% faiz, illi faiz dərəcəmdir. 100 vurdum 7% ilə faiz, faiz. Amma mən 24 min ödəniş elədim. Ödədim 24000-in 7000-i silindir faizə, qalıqım 17000 silindir əsas məbləğə. Yəni 107000-dən çıxdım 24000, qaldı 82. İkinci ilin əvvəlində 82000 ödəniyim qalıb. Yenə də ili əsasda 7 faiz hesablayır. Yəni 82 vurdum 7 faizə 5700 mənə faiz hesabladı. Amma yenə də 24 ödəyirəm. Bu 24 dəyişmir. Hər ay eynidirəm. Hər dövrdə eynidir. Ödədiyim 24000-in 5000 çıxıldı faizə geri qalanı əsas summadan. Yəni 82000 dövrün əvvəlində dövrün sonunda daha doğrusu olacaq 69000. Sözdə 100-dən 5 çıxdı 95. Yaxşı, 94. Olacaq 64000. Sonradan yenə də formulamız bu formula davam eləyir. Görürəm, formulağımızı aşağı sürüşdürsək, təsəkkür edirəm. Ağam sağ ol. 64 min nöqtəliyim var ilin əvvəlində. 24 min ödəyirəm. 64 min 3-cü ilin əvvəlində nöqtəliyim var. 64 min 7% qədər artır. Yəni ilin sonunda 64 zəncirə gəlsin 4 min. 68400 nöqtəliyim oldu. Ödədiyim 24 mindən çıxdı 4 min də əvvəlcə faizə 19 min əsas məbləğə. Qaldı 4 min. Sonradan 44 nöqtəlik eyni məntiqlə gəlir. Burda olan 7 manat yuvarlaşdırmadan yaranan fərqdir. Burda qəpiklərin də olduğu nəzərə alsaq, bu dövrün sonunda 0-dan 0-a gətirəcək. Okay? Bax, eyni cür məntiq budur. Sual var?